Merkez də budur da, merkez də budur. Ama bomba nə atırsan? Bomba nə atırsan? Havuzdan nə atırsan? Sən də öldür. Yan vurur. Eyda. Bir nəfər gəlsin də burada. Əfəndiyev gəl. Əfəndiyev vardı sən. Tez gəl, bir nəfər qaldır. Siz qutarmayın onu. Allah bomba yox, bomba yox, bomba yox, bomba yox. Ay yaptı. Hayda.